Çövür yiğidi qəhrəmanlıq yarışıdır. Bu yarışda çaparlar öz qalib atları ilə fəxr edib, atı özlərinə bir tərəf müqabili və dost sayıblar. Yaxşı atlar sahibini qanlı döyüşlərdən, çətinliklərdən sağ salama çıxarıb. Ona görə də at Murad yiğidliyi rəmzi sayılır. Öz atı ilə qüvvələnən çaparlar həmişə qüvvələrini Çövür meydanında sınağa çəkir. Qədim Şabran elində də tarixən Çövür yarışları keçirilib. Lakin 20-ci əsrdə bu xalq oyunu tədricən unudulub. Artıq 10 ildir ki at yarışları yenidən bərpa olub. Müxtəlif mərasim və ənənələrlə zəngin olan Novruz bayramı ərəfəsində Şabranlılar böyük maraqla Çövür yarışlarına toplaşırlar. Çövür yarışının birinci mərhələsində rayonun 68 kəndindən olan 100-ə dək çapar iştirak edir. Final mərhələsində isə 20 atlı qüvvələrini sınağa çəkdi. Qaliblər kubok, fəxrəman və müxtəlif hədiyələrlə təltif olunublar. Cabir Məmmədov, Elmin Kərimov, Səs TV, Şabran.